RBI TV-nin Show News verilişinin növbəti sahibi meyxanaçı Samirə Yusif qızı olub. Əməliyyat olunan xanım meyxanaçı bunu sevdiyi şəxsə görə etdiyini deyib. Bu əməliyyat birincisidir, sonuncu deyil. Daha 3 əməliyyat olacaq. Azərbaycan show biznesinə tamam fərqli bir obrazla gələcəm. Heç kim məni tanımayacaq. Məni istəməyənlərin acığına daha da gözəl olacağam. Həyatımdakı insan məcbur etdi ki, onun yanında yaxşı görünüm. Məcburam, qoy gözü kənara baxmasın. Bütün gözəllikləri məndə görsün. Əməliyyat olunduğumdan xəbəri var, amma icazə almamışam. Özüm özümün ağasıyam. Mənə o vaxt söz deyə bilər ki, məni nə isə ilə təmin etsin. Ürəyim nə istəyir edirəm. Ona xoş deyil, yaxşı yol. İnciyir incisin, gözüm aydın. Sonra özü gəlib barışacaq. Heç ona ehtiyacım da yoxdur. Bundan sonra başqa cür həyat yaşayacağam. İnsanlara qarşı sərt olacağam. Heç kəsi yaxın buraxmayacağam. Qurtardı.